Qabaqcıl qazıma texnologiyalarının tətbiqi və idarə metodları üzrə ilin şirkəti nominasiyasında qalib Sokar Ağaçı. Mükafatı almaq üçün səhnəyə Sokar Ağaçının nümayəndəsi xanım Şəlalə Nərimanova dəvət olunur. Öz növbəmlə Sokar Ağaçı şirkəti adından bu mükafatı bizə təhsis edənlərə, təhsisçilərə və belə gözəl bir mükafatı bu cür şirkətlərə təqdim edən insanlara üçün öz təşəkkürümü bildirirəm və fikirləşirəm ki, gələcəkdə bu cür mükafatlar Sokar Ağaçı üçün davamlı olacaq və bu ilk olmayacaq. Çox sağ olun.